günahkarlar üçün bir qapıdır eşq aləminə daxil olmağa. Günahkar bir vadi var ki, ora hamını bırakmırlar da, gerek xalislər gedir ora. O aləmdə yaşayır. Eşq diyarıdır, o diyar, elədir. Ona hamının yolu yoxdur getməyə. Amma İmam Hüseyn gələndə ortaya o qapını günahkarların düzünə açır və günahkar ola ola irfan təcrübəsi ancaq Kərbəla vasitəsilə mümkündür. Və bugün nədən danışmaq istəyirəm qısa olaraq? Mənəvi məqamlardan biri, insanın mənəvi məqamlarından biri Allaha şövqlə bəndəli eləməkdir. Həvəslə, şövqlə bəndəli eləməkdir, ibadət eləməkdir. Xofla yox, qorxu ilə yox. Dinimizdə qorxu var, bəli. Allah qorxusu anlayışı var, Quranda da var. Amma insanın əsas hərəkət vericisi qorxu olmamalıdır, şövq olmalıdır. Əsas hərəkət verən qüvvə, mühərrik qorxu deyil, şövqdir, zövqdir, ləzzətdir. Əsas hərəkət verici bu olmalıdır. Din belə bir şeydir ki, ona gərək şövqlə əməl eləyəsən. Dində bu xüsusiyyət var. Bəzilərimiz, bir çoxumuz əzab qorxusundan əməl eləyirik. Ramazan ayı gələcək, oruç tutanlar çoxalacaq. Nə üçün? Çünki çoxu bilir vacibdir, tutmayanın cəzası var. Bizə gərək bəzən desinlər ki, bunu eləsən, cəza var ki, biz hərəkətə gələk. Qorxu biz ancaq hərəkətə gətirir. Bu zəif dindarlıqdır. Bu zəif dindarlıqdır. Elə bil ki, mən bugün burada elan edirəm misal üçün. Cümə xütbəsinə gəlmişsiniz, mən yox. Gəlir burada Deyanır Peyğəmbər, məsələn deyirəm. Deyir ki, ay burada oturanlar, cəhənnəm yoxdur. Neyinə söz cəhənnəm aparmayacaqlar sizi? Onda yəqin çoxumuz duracaq, deyəcək, siz sağ, mən salamat. İki rikət namaz da, ay bala cənnətə filan, namaza görə filan şey verirlər, deyir, əzab yoxdursa, qoy gedək işimizi görə. Çoxumuz belə idi də, etiraf eləyək, heç kəs yoxdur burada, özümüzü etiraf eləyək ki, beləyik biz, əksəriyyətimiz beləyik. Bu şəkildədir bizim dindarlığımız. Şövqlə ibadət eləyən azdır. Asan da deyil bu. Şövqlən ibadət eləmək. Gənclikdə, cavanlıq dövründə cavanların hərəkəti çox vaxt şövqlən olur. Gedir məsələn oyun oynamağa, orada qorxu yoxdur ki, gedir qolun həyəcanına, ləzzətə yaşayır uşaqlar. Yavaş-yavaş yaşa dolur, sonra başlayır qorxu mühərrikə çevrilməyə. Məsələn, kasıblamaq qorxusundan işə gedir, xəstələnməmək üçün filan şeydir. Həmişə qorxu ona hərəkət elətdirir. Bu pis bir haldır insan üçün. Həyatımıza şövq gəlsə, Allaha qarşı məhəbbət gəlsə, şövq gəlsə, həyatımızın keyfiyyəti dəyişər, həyat gözəlləşər. Şövqlə bəndəli eləsə, ruhumuz pərvaz eləyər. Şəhidliyin də yolu budur. Şəhidlər şövqlə Allahın yolunda olanlardır. Şövqlə Allaha bəndəli eləyənlərdir. İstəyirsənsə, cəmaatı namaza cəzb eləyəsən, cəmaat dindar olsun, namaza dinə gəlsin, qoy sənin gözündə şövq görsünlər. Görsələr ki, sən şövqlə bəndəli eləyirsən, hamımızın üzündə yorğunluq olur, belə ki, işə salmışıq da özümüzdür. Bitər görək nə olur, gedə görək indi orada. Belə yox, görsələr ki, şövqlə, həvəslə ibadət eləyirsən, onda cəmaat dinə təbliğsiz gələcək, namaza gələcək. Orucluq gəlir də az qalıbdır, Şaban ayı daxil oldu. Ramazan ayı gələndə cəmat görsə ki, şövqlə hazırlaşırsınız, şövqlə görsə ki, oruç tutanda qəribə bir sevinc var, ləzzət var ki, nə gözəl ay gəlir, Ramazan ayı gəlir, onda oruç tutanların sayı çoxalacaq. Dindarlarda şövq olsa, yoxsa ki, belə ki, başlandı yenə az qalaq bir ay. Susuz qalaq, qorxuruq da bu yandan da tutmasaq olmaz, məcbur da bir təhə, vacibdir də tutaq. Din əzabdan qurtarmaq üçün göndərilməyib, din uca dərəcələrə çatdırmaq üçün göndərilib. Mən sizə bu misal neçə dəfə demişəm, təyyarənin qanadının kölgəsində günəşdən qorunan adama nə deyərlər? Deyərlər, bunun ağlı yoxdur, kölgəyə o qədər şey var. Adam var elə bilər ki, məsələn, təyyarə bunun üçündür ki, qanadının kölgəsində otursan gün sənə dəyməz.
Ama bir başa salar ki, bu təyyarə səni göğün neçənci qatına qaldıra bilər. Dindən də bizim bəzimizin istifadəmiz budur. Tək ki bizi əzabdan qorusun və salam. Yox, din təyyarə kimidir, səni ən yüksək dərəcələrə çatdırmaq üçün gəlib, səni əzabdan qorumaq üçün yox. Əzabdan qorumaq ibtidai mərhələdir. Din gəlib səni göylərə qaldırsın və sən şövqlə ibadət eləsən, onun həvəsi ilə ibadət eləsən, həyatın keyfiyyəti dəyişəcək. Bari Rəcəb ayıdır, Şəban ayıdır. Hə? Vacib deyil ki, oruc. Bəzimiz zarafat edir ki, oruc Ramazan ayında. Oruc Ramazan ayında çünki vacibdir. Vacibdir. Amma Şəban ayında ki, oruc tutmayanı heç nə demirlər. Oruc tutmayanı demir ki, cəza var, əzab var. Hə? Şövqlə ibadətin əlaməti budur ki, əzab yoxdur, yalnız savab vədəsi var. Şəban ayı daxil olanda Peyğəmbər münadi göndərərdi küçəyə, carçı. Deyərdi, ay cəmat, Peyğəmbər deyir ki, mənim ayım daxil oldu və mənə kömək eləyim bu ayda. Necə oruç tutmalı? Kim bir gün oruç tutsa, cənnət ona vacib olar. Şəban ayının ibadəti şövq ibadətidir. Qorxu yoxdur bu tərəfində. Kim oruç tutmasa, cəhənnəmə gedər. Yoxdur belə bir şey. Var Şəban haqqında, yoxdur. Bir gün oruç tutmasa, son arxain ol cəhənnəmə, ona görə sən aparmayacaqlar. Amma şövqlə ibadət budur ki, Şəban və Rəcəb ayında oruç tutasan, salavat deyəsən. Çünki burada mükafat vədəsi var. Allaha yaxınlaşmaq vədəsi var. Quran buyurur ki, fəstəbiqul xeyrat. Xeyr işlərdə müsabiqə eləyin, bir-birinizi qabaqlayın. Yarış mühiti yaradır. Yarışda cəza verirlər uduzan komandaya. Uduzanları şallaqlayacaq. Elə şey var, elə çempionat eşitmişsiniz. Uduzanları döyəcək. Belə bir şey yox. Udanlara mükafat verirlər. Yarış ona görə yarışdır ki, şövq var içində. Risk, qorxu yoxdur yani. Ay, amandı, mən öldürəcəklər uduzsam. Elə bir şey yox. Allah istəyir, dindava belə bir yarış mühiti olsun. Streslə dindarlıq eləməyək. Yarış mühiti yaransın. Şövq mühiti yaransın. Əlləzi xələqəl məvtə vəl həyat liyabluvəkum əyyukum əhsənu əmələ. Allah ölüm və həyatı yarattı ki, sizi imtihana çəksin, hansınız daha yaxşısız, demir hansınız pissiz, hansınız yaxşı. Pis söhbətini eləmir. Daha yaxşı. Yəni, yaxşılıqlar uğrunda müsabiqədir həyat. Allah istəyir müsabiqə mühidi yaratsın ki, bizdə şövq yaransın. Axı, yarışda şövq olur. Futbol yarışıdır, görsən coşku var, şövq var. Din mühiti bu, belə coşkulu, şövqlü mühit olmalıdır. Dinin havası belə olmalıdır. Yorğun mühit yox, pasiv mühit yox, şövq mühiti. Bak, indi burada müsabiqə gedir bu saat. Bu yarışdır, bak, oturmuşuq. Mələklər baxır ki, birinci yerdə kimdir burada, bilmirik ya biz. Baxma, mən burada dayanmışam, danışıram, siz bilmir, bilinmir, mən bəlkə də ən axırıncı yerdəyəm. Burada qalib kimdindir bu yarışda? Allaha ən yaxın bəndə kimdir burada? Mələklər bilir, Allah bilir, İmam Zaman bilir. Bunun uğrunda insan yarışa çıxsın, bunun üçün yarışsın. Mühit belə olmalıdır, dinin mühiti belə olmalıdır. Mövlud mərasimləri ki var, bunlar şövq məclisləridir. Deyirlər, mövluda gedək filan yerdə mövlud keçirilir. Heç kəsə demirlər ki, ora getməsən, əzab verəcəklər sənə. Gedəsən İmam Hüseyn üçün. İmam Hüseynin ad gününü, mövlud gününü qeyd eləmək üçün. Sari'u ilə məğfirətin min Rabbikum. Allah buyurur, tələsin Allahın rəhmətinə. Tələsin. Din belə bir fəza yaradır. Ailələr belə bir mühitdə olsun ki, ailədə ər, arvad, həyat yoldaşları bir-birindən yaxşı işlərdə yarışsınlar. Bu yaxşı iş görsün, o cavab versin, o yaxşı iş görsün, bu cavab versin. Və birdən sən yaxşı iş görsən, həyat yoldaşını, onun qarşılığını verəməyəndə desə, mən utdum burada. Xanım həyat yoldaşına xidmət eləsin. Kişi o yaxşılığı dəyərləndirməyəndə məyus olmasın, düşün, mən qələbə çaldım. Yarış belədir, mənim rəqibim zəif düşüb, elə mən yaxşılıq eləyirəm. Müsabiqədə rəqibi udanda sevinərdi adam. Sən yaxşılıq elə həyat yoldaşın qiymətləndirməsin. Mən sən qabağa keçdim də qalibsən. Qalibliyivə sevin. Sən nə işivə qalib o, sənə çox sağ ol dedi, demədi. Mühit belə olsun, ailə mühiti belə olsun. Bir-birinə xidmətdə yarışsınlar.
Cemaatin bəzisine göre dine gelmir, çünkü az görürler şövqlə ibadet edenler. Şövqlə ibadet edenler çok olsa cemaat xoşlayar, çünkü cemaatin yarışdan xoşu gelir. Eğlenceli olar onlar için din. Din mənəvi mənada eğlencedir, mənəvi baxımdan. Çoxumuz ne zaman hərəkətə gəlir? Bir dənə canavar gəlsin, it hücum eləsin bizə, durax qaçaq. Tənbəli, o qədər tənbəli. Cəhənnəm adında yırtıcı bizə tərəf gəlməsə biz hərəkət eləmirik. Bir də var, yox, cəhənnəm söhbəti yoxdur. Sadəcə şövq, ürəyim istəyir oruç tutum. Ürəyim istəyir namaz qılım. Ürəyim istəyir yaxşılıq eləyim. Çünki Allah bunu məndən istəyib. Allah özünü mənə bəxş eləyəcək, mükafat verəcək. Sözümü çox uzatmayayım. Bugün Mövlud günləridir. Üç Kərbəla qəhrəmanının, İmam Hüseynin, sonra Həzrət Əbəlfəzin, sonra İmam Səccadın. Üçünün də doğum günü bu günlərə təsadüf eləyir. Kərbəla eşq istehsal eləyən bir dəyərdir. Nə deyim, Kərbəla eşq qoxusu verən bir məkandır, bir anlayışdır. Kərbəlaya gəlib çatanda əzab vədəsi aradan götürülür. Heç kəs Aşura günü məscidlərə, cəmat ki sel kimi axışırı, heç kəsə demirlər ki, getməsən sənə cəza verəcəklər. Şövq yaradır, Kərbəlanın əsas özünə məxsusluğu budur. İmam Hüseynin adı şövq yaradır insanda. Hamı savabı, mükafatı, günahı, cəzanı, əzabı unudur. Heç kəs nə savab üçün gəlir, nə də cəza qorxusundan gəlir. Kərbəlaya çatanda sevgi idarə eləyir münasibətləri. Ziyarətində gedirsən, görsən necədir? Heç bir şey dində yadda saxlayın və təcrübə eləmişsiniz. Heç bir şey dinimizdə Kərbəla qədər şövq yaratmaq gücündə deyil. Kərbəla şövq yaradır adamda, zövq yaradır adamda. Və bu sevgi insanları çox yerə çatdıra bilir. Kərbəla böyük sərmayədir. Əllamə qazi deyir, gözümün önündən pərdələr çəkildi. Qeyb aləmində gördüm ki, Hüseyn əleyhissalam rəhmətullahil vasiyədir, Allahın geniş rəhmətidir. Həzrət Əbəlfəz o rəhmətin qapısıdır. Özü də deyir, mən necə oldu ki, adam oldum. Mən getdim Kərbəlaya, dedim ki, mən belə yaşamaq istəmirəm. Birinci xütbədə dedi, istəyirəm gözüm açılsın. Hey getdim İmam Hüseyn hərəminə, Əbəlfəz ağan hərəminə, Beynül hərəmində qaldım neçə günlər. Axır getdim Əbəlfəz ağan hərəminə, dedim ki, mən belə yaşamaq istəmirəm. Çıxdım biraz məyus ki, mənə nəzər eləmədilər bu qapıda. Gedəndə bir nəfər kim idi bilmirəm, gəldi mənim qulağıma, dedi ki, kim ki nə qazanıb, çıxdığın qapıda qazanıb, bu hərəm var ya, oradan çıxmışsan, ora get, get oradan verəcəklər sənə. Deyir elə mənə bu söz lazım idi, gəldim zərihdən yapışdım, dedim Əbəlfəz əl çəkməyəcəm. Mən bilirəm ki, sən istəsən eləyəcəksən. Deyir, orada mənim halım dəyir.